YouTuberlere Amerika bir vergi koymuştu bu yaxınlarda. Onunla əlaqəli video çektim. Videonun altına çoxlu şərhlər geldi ki, bax bizim kanalımız artık YouTube'dan pul kazanır, biz bu pulu nə tər çəkək, vergisini necə ödəyək, işleri necə organiz eləyək. İndi mənim hazır ki kanalımın abunələrinin sayı oradan pul çəkəcək səviyyədə də ölüb. Buna görə də dəstəyimizi istəyirik. Oradan abunə olan çoxlu ki, biz də bir baxaq görək pul çəkmək nə tər olur. Buna görə nəzəriyyədən danışmaq istəmədim, hardansa araşdırıb. Peşəkar bir dostumuz var burada. Onunla soruşacağıq sıfırdan. O hansı ki 1000 abunə və 4000 saatı keçəndən sonra pul qazanmağa başladığınız andan hansı addımları atmalısınızsa onları izah edəcək sizə. Buyur abi, söz tamamilə səndədir. Deməli kanal 1000 abunə 4000 saatı keçdisə kanalın reklamı açılır. Yəni monetizasiya deyirlər. Monetizasiyası açılır. Monetizasiya açılandan sonra YouTube başlayır sizin videolarınıza reklam yerləşdirməyə. Bunun üçün, yəni bu prosesin start olması üçün siz 3 dənə etap təsdiqləməlisiniz. Birincisi kanalı AdSense hesabına qoşmaq lazımdır. İkincisi kanalı təsdiq etdirmək lazımdır və kanal sizi yoxlayır, görün sizin kontentləriniz orijinaldır, yoxsa haradansa götürülmədi falan filan. Bu etapları keçir, bunlardan ən vacibi, yəni qalanları zaten öz-özlüyündən olur. Bunlardan ən vacibi AdSense hesabına qoşmaqdır. Bunun üçün nə eləmək lazımdır? AdSense hesabı açmaq lazımdır. Google, bu harada açılır? Google AdSense. Yazıq Google'un öz servisidir. Bəli. Google AdSense yazılır, orada hesab oluşturursan, standart maildə necə qeydiyyatdan keçirsən, burada da həmin formada qeydiyyatdan keçirsən, mobil nömrə qeyd edirsən, mail, rezerv adres, standart mail açmaq üçün nə lazımsa o. AdSense hesabı açılanda kod olur. O kodu götürüb YouTube'da qeyd edirsən və kanalın avtomatik AdSense hesabına qoşulur. Bu nədir? AdSense loru dildə desək, online kaşlok kimi bir yerdir. AdSense pulu sizə ötürülməsi üçün AdSense'in bəzi şərtləri var. Məsələn, AdSense'e qoşdun. İlk 10 dolları keçəndən sonra AdSense hesabını təsdiqləmək lazımdır. AdSense sənin qaldığın ünvana bir məktub göndərir. Kağız formasında bildiyimiz dədə-baba məktubu göndərir. İçində də kod olur. O kodu təsdiq eləməlisən. Kodu gelib orada yazmalısan, məktubda olan kodu. Yazmasan, kanalın bağlı olduğu AdSense hesabı reklamları bağlayır. Ona görə də YouTube videoları da reklam gəlmir. Yəni pul qazanmırsan, Lord dildə desə. Adresin təsdiqlənməsi nədir? Yaşadığın yerin, hal-hazırda yerləşdiyin yerin adresini dəqiqliklə poçt indeksinə qədər hamısını yazırsan. Filan rayonda qalıram, filan döngədə, filan küçədə mənim evimə bağlı olan poçt indeksi filan şeydir. Yazdın, göndərdin. Və gözləyirsən, ardısa 14 gün ərzində, 2 həftə ərzində Google sənə məktub göndərir. Məktub göndərirsə zaten getdin, aldın, təsdiq elədin. Göndərmirsə, birinci göndərəndən sonra 3 dəfə də göndərmək haqqın var. Yəni 3 dəfə göndərməz, yazırsan ki, gəlməyib məktub, bir də göndər. 3 dəfə eləyə bilirsən bu prosesi. Və əgər tutaq ki, sən üçüncünü elədin, amma birinci məktubu gəldi, o kodla da təsdiqləyə bilirsən. Hə, okey. 4 dəfə gəlmədisə əgər, yəni 4 dəfə göndərdiniz və 4 dəfə heç biri gəlmədi, onda yazırsan ki, 4 dəfə oldu, gəlmədi, onlar səndən şəxsiyyət vəsiqəsi istəyirlər. Şəxsiyyət vəsiqəsinin şəklini göndərirsən, onlar mail yolu ilə, ucə bildiyimiz e-mail yolu ilə təsdiq eləyirlər, AdSense hesabı təsdiqləndi. AdSense hesabı təsdiqləyəndən sonra YouTube sənə pul göndərməyə hazırdır, yəni sənin yığılan pulu göndərməyə hazırdır. AdSense hesabında minimum 100 dollar olmalıdır ki, YouTube sənə pul göndərsin. Maksimumu siz özünüz belirleyirsiniz. İstəsəz elə 100 dollar hər bitəndə göndərə bilər, istəsəz 5000 qoyarsınız, istəsəz 6000, 7000 də ürəyiniz nə qədər rəqəm istəyir, limit yoxdur. Sizə göndərmək üçün hesab istəyir sizdən. İki variant var, biri çəklədir, biri hesablandır. Çək bizdə işləmir, çünki çəki verib götürəcək bank yoxdur. Amma bank hesabı işləyir. Bunun üçün nə etmək lazımdır? Ümumiyyətlə, bu şeyi qavramaq lazım ki, YouTube-dan və ya fərqi yoxdur. Haradansa pul qazanırsan, yəni bu dövlətin qayda qanunudur. Pul qazanırsan, vergi verməlisən və fərqi yoxdur nə qədər qazandığın. Onun fərqi var vergi məcəlləsində, qanunlarında. Ocaq qeyd olunur ki, hansı məbləğdən aşağı vermirsən, hansından yuxarı verirsən. Amma sən bir vətəndaş olaraq üstüvə düşən bir şey var. Google AdSense-a tamısı təsdiq olunur, dedirsən, VÖN açdırırsan. Fiziki şəxs kimi? Fiziki şəxs kimi VÖN açdırdın. Ondan sonra gedirsən Beynəlxalq Bankda VÖN-ə bağlı hesab açdırırsan. VÖN-ə bağlı hesab nə deməkdir? Yəni o hesaba gələn pullar avtomatik olaraq vergiyə cəlb olunur.
Böyle bağlı hesab açtırdım ve hemen hesaba bağlı da bir tane kart istiyorsan Beynəlxalq Bank'dan. Rüsumundan haberim yoktu. Səhv eləmirəmsə rüsum yoktu. Pulsuzdu ben bildiğim kadarıyla. Yani kartta puldan, pulu çıxartmaqdan ötürü hesabdan? Kart pulu çıxartmaq için. Kartı hesaba bağlatmasan pul karta gelmeyecek. Hesaba gelecek. Ama her defa gelip bankdan çıxartmaq olursan. Kasadan götürmək kart eləsən istediğin bankomatdan çıxarda bilirsin. Yani ki, böyünə bağlı hesab, hesaba bağlı kart. Bunu bankda deyəndə bank əməkdaşları özləri eləyir. Və hesabın məlumatlarını kağız formasında onsuz da verirlər. Verməsələr siz də tələb eləyin ki, məlumatlarını versin. O məlumatlar sizə AdSense-də hesab bölməsində lazım olacaq. AdSense-in hesab əlavə elə deyə yani bir yeri var. Hesab nömrəsi, Swift kodu, Swift, vs. Hər şeyi indeksindən tutmuş, hər şeyinə qədər. Qeyd eləyirsən, kartı təsdiqləyir Google. Və həmən karta hər ayın 21-i günü YouTube'dan nə qədər qazanmışsınızsa göndərir. Kəsintisiz, vergisiz falan. Gələn pulun vergisini və DSMF-sini burada özünüz ödəyirsiniz. Ondan sonra qalan pul sizin. Allah xoş olsun. Google'dan gələn pul kəsintiyə düşə bilər hansı şərtlə? Əgər sizin o 24% vergi məsələsi var, təzə çıxdı o qanun. Əgər sizin kanaldakı auditoriyanız, izləyicilərinizin çox hissəsi Amerikadansa və ya tamamilə Amerika izləyicilərdirsə, oradan gələn pullar 24% vergiyə cəlb olunur. Amma Amerikanın bəzi ölkələrlə bağladığı müqavilə var. İki tərəfli vergiyə cəlb olunmasınlar deyə müqavilələr bağlıdır. Yəni, o ölkələrin siyasında Azərbaycan da var. Biz iki tərəfli vergiyə cəlb olunmuruq. Yəni, bu nə deməkdir? Azərbaycandan zaten vergi verirsənsə, Amerika səndən vergi tutmur. Amma bunu da təsdiq elətdirmək lazımdır. Bunu da girib AdSense-ə göndərməlisən. AdSense orada sorğu yeri var. Deyir ki, sən Amerika istifadəçisən, yoxsa qeyrisən. Orada bölmələrdə nə varsa hamısını cavab verirsən və ən axırda sizdən vögn tələb edir. Vögnünüz yoxdursa, siz o formu axıra qədər doldura bilmirsiniz və vergiyə cəlb olursunuz avtomatik. Çünki vögnün yoxdursa, Google sənə inanmır ki, sən burada vergi verirsən. Vögnünü təsdiq elətdirirsən, onlar baxır ki, sənin vögnün var, vergi verirsən, fişo, vergidən azadsan. Ondan sonra istəyirsən, yüz hamısı Amerikadan olsun, yenə də vergi vermirsən. İndi bir yerdən verirsən. Beynəlxalq bank dedik, başqa bankda olmur mu? Kapitalda olur, kapitalda amma olur, o kapitalda olur. Onları yoxlamamışam deyə demədim. Kapitala zaten o kadar növbe olur ki, girmek olmuyor. Kapitala pul çıxartmak olur. Bir de səhv eləmirəmsə, kapitalda ödənişlidir hemen bu sistem. Hesab açmaqdır falan da filan da. Səhv eləmirəmsə, indi yalan məlumat verməyək, dezinformasiya olmasın. Ama... İndi bak, bayaq danışanda ilkindən onu da dedik. Mən bundan əvvəlki videoda tövsiyə eləyirdim ki, asanlıq olsun deyə. Tutalım, hər ay pul çıxartsanız, hər ay DSMF ödəməlisiniz. Bu da 67 manatlı, 70 manata yaxın bir pul olmalıdır, yanılmıram sayı, ama 60 nə qədərsə. Hə, 60 nə qədərsə. Amma o hər ay deyil mənə, səhv eləmirəmsə. Çünki o gəlirindən asılı olan bir şeydir artıq. Hə, bunları böyün götürəndə bir dəqiqləşdirərsiniz bunları. Mən həmişə deyirdim ki, YouTube-dan gələn pulu tutaq ki, 3 aydan bir götürün. O qalan vaxtlarda böyündən istifadə eləməyin və DSMF-də ödəmək məcburiyyətiniz olmasın. Çünki zaten 100 dollara pulu götürəsinizsə oradan onun böyük bir hissəsini DSMF-yə vermək o qədər də şey deyil. Yığılsın 2-3 ay sonra götürün. Amma mən bunu biraz da yanlış demişəm. Çünki istədiyiniz məbləği istədiyiniz vaxt çıxarda bilmirsiniz. Bu məbləğ məsələsində bir dənə. Məbləğ məsələsi də belədir. Bayaq da dedim, minimum 100 dollar. 100 dollar olmasa zaten pul çıxara bilmirsən. Orada limit yeri var. Məsələn, sən orada deyirsən ki, hər 2000 dollar olanda mənə göndər ancaq. Ondan az olanda göndərmə. İşarələyirsən, 2000 dollar nə vaxt bitsə onda göndərir. Dolayısıyla da göndərmədiyi vaxtda sən pul qazanmış olmursan əslində. Vergi hesabatında sıfır verirsən. Bəli, hə, rüb vacib məsələdir. 3 aydan bir vergi hesabatı verilməlidir hər rübdə. Hər rüb vergi hesabatı verilməlidir. Online şəkildə də vermək olur. Yaxınlaşıb vergi şeyindən də verə bilərsiniz hesabatı. Ya özünüz verəmirsinizsə yaxınlaşın əməkdaşa kömək eləyəcəklər, hesabat verəcəksiniz. Hesabat nədir? Mən nə qazanmışam bu 3 ayda? Nə qazanmışam, nə qazanmamışam? Qazanmamışamsa qeyd edirsən, heç nə qazanmamışam. Qazanmamışsa heç nə vermirsən. Yəni böyünü dondurmağa ehtiyac yoxdur. Yox, bunu buradan öz yanlışımı düzəltmiş olum öncəki videodan. Bir dənə də məsələn şey, mən tutaq limiti qoymuşam 2000. Mənim hesabıma yığılıbdı 300 dollar. Həmin ay pul ehtiyacım var. İstəyirəm ki 300-ü götürüm. Ha, bunda ne inirəm məsələn? Hesablamalardan əvvəl eləməlisən. Hər ay hesablamaları 15-indədir. Hər ayın 15-i hesablama gedir, 21-i pul köçür. Hesablama gedəndən sonra artıq sən o limiti dəyişdirə bilmirsən.
gözləməlisən gələn ay. Mən 300, məsələn, limiti qoymuşdum 2000. Hesabımda var 300 dollar. Ayın 14-ü günü, ən geci girirəm, ora yazıram ki, maksimum olanda göndər. 290 yazıram tutaq ki. O 290-ı mənə göndərir. Bəli, hesablama olur ayın 15-i, ayın 21-i də göndərir. Ondan da önce vergini falan ödəyirik. Vergi, hara deyirsiz? Vergini nə qədər qazananda vergi ödəməlisən, nə qədər qazananda ödəməməlisən, onu artıq vəyinləşdirəndə dəqiqləşdirin. Çünki on rəqəmlər həmişə pastayanla dəyişir. Tam dəqiq məlumat. Bəs bu vergi əməkdaşların məlumatın var da belə bir şeydən. Gedib deyəndə ki, bəs mən YouTube-a calayıram bunu. Deyəndə başa düşürlərmi, yoxsa sadəcə desin ki, yəni, xaricdən pul gələcəkdi mənə, yəni, onu belə deyim də, vergi əməkdaşlarına fərqi yoxdur sən bunu YouTube-dan qazansan, hardan qazansan. Əsas odur qazanırsan və qazandığını onlara deməlisən. Yəni getdin deyirsən ki, qardaş, mən işləyirəm xaricdə, mənim hesabıma maaş gəlir. Bəli, bu cür demək daha yaxşıdır. Bu cür də deyə bilərsən. AdSense, YouTube filan desəz, ola bilsin ki, məlumatlar olmaya bilərlər. Bəli, ola bilsin hansısa məlumat olmasın, amma deyə də bilərsiniz. Deməyin də plusu odur ki, səhvən başqa yerə yönləndirilməsinlər sizi. Konkret biləsən ki, hansı, nəyi nətər eləməlisən. Mən gedəndə sadəcə deyin ki, bəs belə-belə YouTube hesabımı qoşmuşam. Əslində YouTube hesabı da sayılmır o. Google AdSense hesabı sayılır. AdSense-ə hardan pul gəlir, fərqi yoxdur. Sənə gələn AdSense-dən gəlir, YouTube-dan gəlmir. Sən deyirsən ki, bəs belədir, AdSense hesabıma qoşmuşam, aylıq maaş alıram, o bu hesaba yüklənməlidir, böyünə bağlı hesab açmaq istəyirəm. Deyən kimi ki, eləyirlər, kömək eləyirlər, böyünə bağlı hesab açsın. Birinci böyünə açırsan, sonra banka yaxınlaşıb böyünə bağlı hesab açırsan ki. Mənim videomun altından kommenti yazan bəziləri deyirlər ki, ümumiyyətlə, bax, məndə limit keçir, amma ümumiyyətlə heç necə eləyim bilmirəm. Proses bəziləri var idi ki, pul yığılır, amma çıxartmamışam, heç deyənlər var idi. İndi danışdıq bütün prosesi. Burada əlavə eləmək istədiyin nəsə var mı? Qarşısına çıxa biləsi bir çətinlik ki, belə bir nöqtə çıxa bilər? Yəni, ən önəmli nöqtə AdSense-in təsdiq olunması nöqtəsidir. Yəni, siz ola bilər ki, YouTube 1000 abunə 4000 saatı çəkdi, AdSense-ə də qoşdunuz, hər şey okeydir. Amma 10 dollar artıq qazanandan sonra AdSense sənə möhlət verir ki, adresini təsdiq elətdir. Ən önəmli problem budur. AdSense-i təsdiq elətdirməsəz reklamlar bağlanır. Pul gəlmir YouTube-dan, qısacası. 4000 abunəni keçsən belə, AdSense hesabın əgər adresi təsdiqlənməyibsə, AdSense reklamları saxlayır, pul qazanmırsan. Yəni, növbəti prosesdə pul qazanmağın aktiv olması üçün adres təsdiq eləmək lazımdır. Adres məsələsində dedim, 3-4 dəfə göndərirsən, 4 dəfə heç birində gəlməsə, şəxsiyyət vəsiqəsindən təsdiq elətdirsən. Biraz uzun prosesdir, gözləmək lazımdır. Yəni, 4 dəfə göndərmək üçün hər 2 həftədən, 3 həftədən bir göndərə bilirsən. Elə bu gün göndərdim, sabah bir də göndərim olmur. Göndərdin, gözləyirsən. 2 həftədən gəlməsə zaten özündə çıxır həmən yerdə. Çıxır, orada yazırsan ki, Atpravit Yeşoras ya da Türkçədirsə bir də göndər. Azərbaycanlısa bir də göndərə basırsan və yenə gözləyirsən 14-15 gün. Gəlsə nə yaxşı, gəlməsə də axırda narahat olma yəni. Vəsiqə ilə təsdiq etmək olar. Əsas önəmli olan adres bilgilərini düzgün vermək. Bir dənə yüngül varis səhv olsa başqa adresə gedə bilər və yaxud heç getməyə bilər. Yəni sən, amma sən qəbul eləmədiyin müddətcə, sən ora yazmadığın müddətcə Google təkrar-təkrar göndərə bilir. Yəni gedib çatmağı və ya çatmamağı önəmli deyil. Sənin yazdığın adreslərin düz olmağı vacibdir. Çünki bizdə belə bir anlayış var ki, məsələn, sən adresi yazdın, Google baxdı bunun adresinə, a, filan adam filan küçədə qarızat, elə bir şey deyil. Sənin doldurduğun sadəcə blankdır. O gedir onlara, onların kseridən çıxardıb, məktubun üstünə yapışdırıb, verirlər poçta. Poçt baxır indeksə, poçta göndərəndə nə edir? Baxır görə belə adres var, var ha, verin, getsin. Bir yoldaş yazmışdı ki, bəs kanala abunə olmuşum, gözləyirəm, ətraflı video, elə o videonu da çəkmiş olduq. Baxın, bir cəhd eləməyə çalışın kanalımızdan. Yenə suallarınız olarsa, komment hissəsində yazarsınız. İlkini bir də bilmirəm nə vaxt tapacaq, belə vaxtı olan vəziyyətdə. Növbəti dəfə tapanda o sualların hamısını da verəcək ilkinə. Hal-hazırda kanalımız 500 abunəni ötübdür və bizim hədəfimiz odur ki, iyun ayında 1000 abunəni keçmiş olaq. Buna görə də bizə dəstək olun, kanalımıza abunə olun, dost-tanışa deyin, bölüşün, paylaşın ki, bu hədəfə çataq. Sizdən ötürü daha keyfiyyətli, daha yaxşı videolar çəkməyə də davam edək. Mütləq.